Nəvəsi mərhum Arif Quliyevin arzusunu gerçəkləşdirdi. Mərhum xalq artisti Arif Quliyevin oğlu Rövşən Quliyev və nəvələri ATV Səhər proqramını evlərində qonaq ediblər. Rövşən atası ilə bağlı xatirələrini bölüşüb. O evə gələn kimi sakitlik olmadı idi, bizə bildirmirdi, amma bizim başqa mühdəb böyməyimizi istəyirdi uşaq evində çox ağır günlər yaşadığını deyirdi deyə o əlavə edib. Aktyorun nəvəsi isə bu sözləri qeyd edib. Adımı babam qoyub, onun adını daşıyıram. İstəyirdi ki pilot olum. Mən də babamın arzusunu yerinə yetirdim və akademiyaya daxil oldum deyə aktyorun nəvəsi bildirib.